Bu şehir bütün analara həsr olunur. Allah dünyasını dəyişmiş analara rəhmət etsin. Qalanlara can sağlığı, xəstəlikdən əziyyət çəkən analara isə Allah şəfa versin. Ana da bir şehirdir. Ağaran saçlar ağ varaq, üz qırışıb sətir kimi, dərdi çəkib qəlbinə dağ, kiprikləri çətir kimi. Qoruyubdu məni hər an, hər yağışın damlasından, islansa da o qalmayıb, öz dediyi laylasından. Xəstəlikdən qoru Allah, salma onu əziyyətə, onsuz mənə nurlu sabah, dönər gözümdə zülmətə. Ana Allahın şeiridir, bu şeirdə eş, qayğı var, bax soyuq olar deyirdi, bu dünyanın soyuğu var. Bu şeir səni düşünür, sənsən onun şah bəndi, qəlbi səninlə döyünür, sənsiz içməz çayla qəndi. Ana canlı bir şeir tək, bir əsəridir Allahın. Sən rahat yatasan deyə, layla ilə açar sabahın. Layla özü bir bəstədir, elə bu şeirin bəstəsi, bu nəğmə gözəl səslədir, dünyanın gözəl nəğməsi. Yaş üstündən yaş calanır, gözlərdən damlalar düşür, üzdə qırışlar islanır, sətir yağışla görüşür. Qoy bu sətir islanmasın, qoy bu sətir islanmasın, yağmasın daha yağışlar, heç sətir də yaranmasın, olmasın sətir qırışlar. Kaş sətirsiz şeir olsun, ana üzü qırışmasın, analar yaşasın Allah, ölüm vaxtla yarışmasın. Analar yaşasın Allah, ömür vaxtla yarışmasın.